Salam. Bakı şəhəri Binəqədi rayonu 182 saylı məktəbin ibtidai sinif müəllimi Aygün İsmail. Siz artıq əvvəlki siniflərdə iki rəqəmli ədədə bölmə mövzusunda qismədi təqrib hesablamanın qaydalarla tanış olmuşsunuz. Gəlin həmin qaydaları belə bir misal üzərində təkrar nəzərdən keçirdək. 719 böl 82 bərabərdir. Bölünəni ən yaxın onluqlara qədər yuvarlaqlaşdırmaq, bölünənə ən yaxın olan və qalıqsız bölünən yuvarlaq ədədi tapmaq, bölmə əməlini yerinə yetirmək, alınan nəticə təqribi qismət olacaq. Yadda saxlamaq lazımdır ki, təqribi qisməti tez hesablamaq üçün əlverişli bölünənlər axtarılır. Əlverişli bölünən vurma cədvəlinə görə seçilə bilən və bölünənə ən yaxın olan ədəddir. İndi isə mövzumuza keçə bilərik. Mövzumuz iki rəqəmli ədədə bölmə qisməti dəqiq hesablamadır. Qisməti dəqiq hesablamaq üçün biz təxmini qismətdən istifadə edəcəyik. Gəlin mövzu üzrə bir neçə tapşırıq nümunəsinə birlikdə baxaq. Misal 1. 186 böl 62 bərabərdir. Misalı həll edərkən, əvvəlcə bölünəni ən yaxın qalıqsız bölünənə, böləni isə ən yaxın onluqlara qədər yuvarlaqlaşdırmaqla təqribi qisməti tapırıq. Daha sonra isə dəqiq qisməti tapa bilərik. Dəqiq qisməti tapmaq üçün diqqət edəcəyimiz digər bir nüans isə qismətin neçə rəqəmli olduğunu əvvəlcədən bilməkdir. Gəlin bir tapşırıq nümunəsinə baxaq. Tapşırıq 2. 126 böl 18 misalında qismət bir rəqəmlidir. Gəlin bu fikrin düzgün olduğunu sizinlə birlikdə yoxlayaq. 1 yüzlüyü 18-ə bölməliyik, lakin 1 yüzlüyü 18 yerə elə bölmək mümkün deyil ki, qismətdə yüzlük alınsın. Ona görə də 1 yüzlük 10 onluq olaraq 2 onluqla birlikdə 18 yerə bölünməlidir. Lakin 12 onluq da 18-ə onluq şəklində bölünmür. 12 onluq 120 təklik olaraq 6 təkliklə birlikdə 18-ə bölünür. Deməli, qismət bir rəqəmlidir. 126 böl 18 bərabərdir 7. Gəlin, belə bir məsələyə baxaq. Məsələ 3. Zakir yay tətili zamanı avtomobilləri yuma məntəqəsində işləyir. Zakir avqust ayı ərzində hər gün eyni sayda olmaqla cəmi 207 avtomobil yudu. Lakin həmin ay 8 gün işləməyib. Zakir ay ərzində işlədiyi hər gün üçün neçə avtomobil yumuşdur? Zakirin avqust ayı ərzində 8 gün işləmədiyi məlumdur. Onda biz avqust ayında 31 gün olduğunu nəzərə alsaq, deməli Zakir 31-8 bərabərdir 23 gün işləyib. Zakir hər gün eyni sayda olmaqla cəmi 207 avtomobil yuyubsa, onda bir gündə yuyulan avtomobillərin sayını tapa bilərik. 207 böl 23 bərabərdir 9. Zakir bir gündə 9 avtomobil yuyub. Bununla da bugünkü dərsimiz sona çatdı. Gələn dərslərdə görüşənə dək sağ olun.